Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Uzun illerdir Rusya'da faaliyet gösteren Azerbaycanlı müğənni Ruslan Pirverdiyev dünyasını değişib. Oxu24.com haber verir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Uzun illerdir şəkər xəstəliyindən əziyyət çəkən müğənninin vəziyyəti dünən qəfil ağırlaşıb. Qeyd edək ki, Ruslan Pirverdiyev 1974-cü ildə Xaçmaz rayonunda dünyaya göz açıb. Bir müddət Azərbaycanda fəaliyyət göstərdikdən sonra Dərbənd şəhərinə köçüb. Kariyerasını teatrda aktyor və müğənni olaraq davam edib. Göstərdiyi fəaliyyətə görə o, Dağıstanın əməkdar artisti adına layiq görülüb. Allah rəhmət eləsin.